YouTube kanalımıza abone olun. Göyçay rayonunda qətl hadisəsi baş verib. AFA xəbər verir ki, hadisə bugün axşam saatlarında rayonun Bəydövül kəndində qeydə alınıb. Kənd sakini 1974-cü il təvəllüdlü Mustafayev Qılman Marif oğlu şəxsi münasibətlər zəminində aralarında baş verən dava zamanı həm kəndlisi 1983-cü il təvəllüdlü İsmayılov Elvin Mübariz oğlunu bıçaqlayıb. Ürək nahiyəsindən 2 bıçaq xəsarət alan Elvin İsmayılov xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Məlumata görə bir neçə gün əvvəl keçirilən toy mərasimi zamanı onların arasında dava olub və bugün yenidən başlayan mübahisə qətl hadisəsi ilə nəticələnib. Hadisənin dəqiq səbəbi hələ ki məlum deyil. Qətli törədən Qılman Mustafayev polis əməkdaşları tərəfindən saxlanılıb. Elvin İsmayılovun meyiti müayinə üçün Respublika Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Göyçay rayon şöbəsinə aparılıb. Hazırda rayonun hüquq mühafizə orqanlarının əməkdaşları hadisə yerindədir. Faktla bağlı Göyçay rayon prokurorluğu tərəfindən araşdırma aparılır.